Əziz dostlar, hörmətli xanımlar və cənablar, hamınızı salamlayıram. Koronavirus pandemiyasının idarə olunması haqqında danışacağım və yaxud doğru idarə olunmaması barəsində və bunun çox acı nəticələr, fəsadları haqqında ki, bunlar elə son günlərdə demək olar ki, aləmi tam qarışdırıbdır. Komendant saatı qərarı çox səhv bir qərardır. Elə bu sahənin bir mütəxəssisi kimi və başlanğıcdan bu prosesi həm dünyada, həm Azərbaycanda izləyən bir mütəxəssis kimi onu bildirim ki, bu komendant saatinin 2 günlük şənbə və bazar günü tətbiq edilməsi çox elmi cəhətdən əsaslandırılmamış bir qərardır və sonra söhbət zamanı bu haqda öz fikrimi bildirəcəm. Amma elə bil, başqa ölkələrdən pis kopyasını etməklə elə onlarda bu nəticə verirsə, gəlin bizdə də bunu tətbiq edək. Amma mövcud olan trendin hansı anda necə qəbul etməsi bundan nəzərə alınmayıb. Ona görə hesab edirəm ki, burada ya alim və mütəxəssis sözündən qulaq asmayıblar və sırf elə məmurlar buna deyiblər ki, bunu tətbiq etməliyi və bizim o operativ qərargətdə olan mütəxəssislər də buna etiraz eləməyib, deyiblər ki, baş üstə və yaxud da ya mütəxəssislər tərəfindən bu təklif olunursa, mütəxəssislər deməli bunu kifayət qədər əsaslı şəkildə dəyərləndirməyib. Ümumiyyətlə, o operativ qərargah, mən baxanda orada mən belə güclü mütəxəssis və alim görmədiyi üçün, yəni nə mənada, ola bilər ki, elmi dərəcəli onlar adamlar ola bilsin, amma sərbəst düşüncə sahiblərini görmürəm. Bu adamlar ki, öz fikrini söyləyə bilsinlər, yerdə bilsinlər, əsaslandıra bilsinlər, məmurlarla, rəhbərlərlə razılaşmadığı halda onlarla mübahisə edib öz sözünü deyə bilsinlər. Elə bir adamlar orada görmürəm. Siz görürsə bildirin və bu haqda mübahisə edə bilər. İndi bu nöqtəyi nəzərdən nətər deyərlər? Mən iki kəlmə sözlə bu son proseslərlə bağlı demək istəyirəm. Çünki bu açıq komendant saatı haqqında elan olunandan sonra mən bir neçə dəfə çıxış eləmək istəmişim, bu fikrimdən yayılmışam, eləməmişim. Amma bu son hadisələrdən sonra xüsusilə də bax, o polislə insanların qarşı durması, polisə zibil atıb, ondan sonra onların cəzalandırılması, ondan sonra dünənləri gənclərdən birinin intihar hadisəsində cəhdi. Bunlar açığı mənə elə güclü təsir eləyib ki, ilk gün çox emosional reaksiya olur, təbii ki, belə şeylərə. Amma artıq mən onu düşünürəm ki, bax, məni izləyən yoldaşlar bilirlər ki, mən həm aspolitikada, həm ictimai televiziyada birinci gündən bu koronavirus pandemiyasının idarə olunmasında qeyd eləmişəm ki, siz əhalinin, insanların psixoloji durumu ilə oynamayın. Bunun iki tərəfli başı var. Ona görə sizin başlanğıc bu qorxutmaq siyasəti bu acı nəticələr verəcək. Bu acı nəticələrdən biri də insanlarda artan aqressiyadır, etirazdır və s. İndi ona görə bir çox hallarda əlbəttə ki, insanların o aqressiyasının görülməsi, mən onlara da haqq qazandırmaq istəmirəm bir mənalı. Lakin bu sizin qoyduğunuz məsələlərin təbii nəticəsi olduğu halda buna yanaşma metodları başqa olmalıdır. Gecə gündüz eşitdiyim yalnız bu koronavirus pandemiyasının idarə olmasında cəza etmə, cəzalandırmaq, insanları günahlandırmaq bu düzgün siyasət deyil. Bax, bu siyasətin dediyim kimi elə məqalələrimdə də yazmışam. Təbabətdə nəyisə müalicə eləmək istəyirsən, dərman verməklə müalicə edirsən, dərman doğrudur. Amma onun dozasını sən təyin etməlisən də. Ən yaxşı dərmanın belə yüksək dozası olanda onun toksik və ölümcül effekti olur. İndi o nöqteyi nəzərdən mən hesab edirəm ki, bu məsələdə çox ehtiyatlı olmalıyıq və əgər mən görürəm ki, gənc oğlan anası dediyi kimi Murov dağın döyüşlərində iştirak edən oğlanı döyüb o günə cavan oğlanı, Azərbaycan oğlunu o günə salıblarsa, özü də onu deyir ki, məndə bu işdə heç bir rolum yoxdur. Hətta olduğu halda bu özü hüquqa qarşı, dövlətə qarşı, konstitusiyaya qarşı o qədər böyük bir cinayətdir ki, bu elə bir üzrxahlıqla bağışlanması bir şeydir. Mən elə hesab etmirəm. Bax, ikinci məsələdə o cavan oğlan, onda o azadlığa olan həvəs, o gördüklü şeylərdə olan münasibətini bəyən dərk eləmək çox çətin bir məsələdir. İndi o, Allah eləməsin, həyatını dəyişmiş olsaydı və yaxud o anasının oradakı o emosiyalarını görmək asan bir prosesdir. Mən o nöqtəyi nəzərdən dəvət edirəm ki, bu məsələlər ciddi araşdırılsın.
Buna layiqli qiymət versin, cəzalandırılsın o adamlar ki, burada həddini aşıblar. Çünki hədd aşılmamalı. Hamımız bilirik ki, hüquqşünaslar onu bilir ki, istənilən evimizdə biz özümüzü qalada kimi hiss eləməli. Evimə girmək üçün məhkəmə qərarı olmalıdır. Kimin olursa olsun. Bəzən demək olar ki, komendant saatı bundan icazə verilə bilər. Amma o komendant saatını kim elan elədi? Parlamentdə bu təsdiq olundu mu ki, komendant saatıdır? Prezidentin bu haqda müraciəti oldu mu ki, bu komendant saatıdır? Elə iki nəfər rəsmi şəxs, operativ qərargah nümayəndəsinin çıxıb onu komendant saat kimi elan edilməsi, sonra da baş nazirin bunu elan edilməsi kifayətdirmi? Yəni bu məsələlər cavabsız olan məsələlərdir. Və mən bunları qiymətləndirməyəcəm, amma özüm üçün də bu sualları bir çox müzakirələrə baxdım. Açıq isə deyim ki, elə həmən gün o birinci gün hadisələrindən sonra Əvəz Zeynallının apardığı siyasət meydanı verilişindəki onun çıxışını mən dəstəkləyirəm. Onun dediyi fikirlər doğru fikirlərdir. Və hesab edirəm ki, bax, Əvəz Zeynallı kimi jurnalistlərin Azərbaycanda olması o azad sözün və azad düşüncənin bir yaxşı ifadəsidir. Sizə deyim ki, o Murov dağında vuruşan ağciyəri əməliyyat olmuş cavan oğlan nə qədər döyüblərsə də, o yenə də öz fikrini davam edirdi ki, mən bağışlamaq istəmirəm. O biri oğlan da Qiyas da azadlığına görə, xalqın azadlığına görə deyir ki, mən intihar etməyə hazıram. Bilirsinizmi, bu xalqı yaşadan bu gənclərdir. Biz bu gənclərə biz əgər biz bu qayğını, bu dəstəyi göstərməsək, bu xalqın, bu cəmiyyətin gələcəyi nə olacaq? Onlarda o vətən qeyrəti sizi inandırım ki, bir çox akademiklərdən, bir çox ziyalılardan, bir çox nazirlərdən daha çoxdur. Ona görə biz bu cür gənclərimizi qorumalıyıq, xalqımızda bu cür fikirli olan azad insanları qorumalıyıq. Əlbəttə ki, çalışmalıyıq ki, hüquqi çərçivədən çıxmayaq, amma bunun üçün də o dediyimiz hüquqi dövlət prinsipi tək elə sözdə olmalı deyil. Biz əməllərdə də o hüquqi dövləti qurmalıyıq. Mən bu məsələ ilə bağlı dövlətimizə də müraciət edirəm. Əfsuslar olsun ki, mənim nətər deyərlər, bu son parlament seçkilərində gördüklərim, onu gördük ki, hüquqi dövlətin bünövrəsi qurulan yer o seçki prosesində elə şeylər, elə biabırçılıqlar baş verir ki, bu biabırçılıqlarla hüquqi dövləti sən necə quracaqsın? İndi o nöqteyi nəzərdən bilmirəm, hardan bu diktələr gəlir, hansı səviyyədən gəlir. Amma fakt odur ki, dövlətimizdə elə qüvvələr var ki, bizdə hüquqi dövlətin qurulmasını qətiyyən istəmir. Qətiyyən istəmir. Mənim platformam insanı yaşat ki, dövlət yaşasın və insanı yüksəlt ki, dövlət yüksəlsin. Mən ona görə bu məsələlərə münasibət bildirməyə bilmərəm. Ona görə ki, sən insanımızı bu günə salırsansa, İndi nə adından olursa olsun, koronavirus adı ilə, qeyri-koronavirus adı ilə onun hüquqlarını müdafiə edə bilmirsənsə, hansı hüquqdan, hansı konstitusiyadan danışa bilərsən? Bu seçkilərdə yüzlərlə, minlərlə insandan seçki hüquqları uğrayandan sonra, bu da sübutlara hakimlər baxıb onu təsdiq eləməyəndən sonra adam qalır ki, belə mən hüquq fakültəsinin professoru olaraq fikirləşirəm ki, hansı hüquqdan, hansı konstitusiyadan, hansı qanundan tələbəyə çıxıb artıq üz qoyurlar ki, danışa biləsən. Bak, bu nöqteyi nəzərdən biz bunu hamımız düşünməliyik. Moskva torca Ruslar demiş, ni sraz üstür olur. Hüquqi dövlət də birdən-birə qurulmur. Bunu tədricən etmək lazımdır. Dünənləri Aslan İsmailovun müsahibəsini dinləyirəm. Aslan İsmailova da bir vəkil kimi, bir hüquqşünas kimi çox böyük hörmətim var və bir çox fikirlərindən də razıyam. Eyni zamanda bildirir ki, iqtidara gəlin vaxt verək ki, bəs iqtidar bu yaxşı addımlar atmaq istəyir, qoy atsın. Doğrudan da yaxşı addımlar hamımız istəyərik ki, atsın, çünki ölkəmiz və cəmiyyətimiz üçün ən doğru yol bu olar. Mən əslində son 10 illiklərdən danışasam deyək ki, mən bu gözləntilər içində yaşamışam. Əməkdaşlığa da həmişə hazır olmuşam. Bir yerdə hətta müəyyən bir yollar da keçmişik. Və bunları keçərək həmişə gözləmişəm ki, bu yol doğru bir yolla gəlib çıxacaq, gecikəcək. Amma bu son seçkilərdən sonra açığı artıq mənim də daxilimdə elə bir şey sındı ki, məndə o inam artıq qalmayıb. Ona görə ki, iqtidarın bu yolda elə ən doğru yolu olardı ki, o parlament seçkilərində heç olmasa bir 30-40%
deputat doğrudan xalqın səsi ilə orada oturardı. Demək olar ki, bax indi bu hadisələrə baxın. Milli Məclisin bir çox deputatları o ərazinin deputatlarının heç səsi gəlmir. Halbuki seçki prosesində bəlkə də deyirdilər ki, ay insanlar, biz sizin sözünüzü deyəcəyik. Harda deyirlər onlar ondan sözünü? Biz eşitmirik. Və bu nöqtəyi nəzərdə nə deyim, Allah kömək olsun, amma bəzən Allah Taala da elə iqtidarda da əks düşərgədə də bəzən elə adamlarla rastlaşırsan ki, görürsən ki, Allah dedi ki, bəzilərini elə kar, lal və kor haqqı danışmaz, eşitməz və görməz kimi yaradır və ona görə də onlar heç vaxt doğru yola gələsi deyil. Bunu nəzərə almanızı xahiş edirəm. Mən qayıtmaq istəyirəm bir mütəxəssis kimi bu koronavirus pandemiyasının idarə edilməsinə. Çünki bilirsiniz ki, bax bu haqda mənim sosial şəbəkələrdə, Facebook səhifəmdə, Aspolitika saytında, bir çox kanallarda, bir çox müsahibələrim və fikirlərim olub. İlk gündən dövlətin bu sahədə qoyduğu siyasətinə dəstək vermiş. Ona görə yox ki, bu yeganə doğru yoldur. Çünki bu, biotik bir problem olaraq koronavirus pandemiyasının. Bunun həlli də müxtəlif yollarla gətirib doğru nəticəyə çıxara bilər. Və o cümlədən də bizim dövlətimiz tutduğu yol, o yollardan biri olduğu üçün və atdığı addımlar da doğru olduğu üçün, xoş niyyətlə atıldığı üçün mən onların hamısını dəstəklənmişim. Ona görə ki, yadınızdadırsa ilkin başlandı ki, bir o martın 11-dən pandemiya elan olunandan sonra mən hələ o vaxtlar Facebook səhifəmdə qeyd elədim ki, ən iki böyük bir məsələ ondan ibarət olacaq ki, bir, tibb işçilərinin sosial müdafiəsi, maddi maraqlılığı, maaşlar, iki, lazım olan ekmo avadanlığı, oksigenatorlar. Ona görə ki, burada fibroz pnevmoniyadan insanlar dünyasını dəyişdiyi üçün onların tənəffüs problemlərini həll etmək üçün respublikada bu çatışmır, bunlar edilməli. Və həqiqətən deyil, bir həftə 10 gün keçməmiş ölkə rəhbərinin fərmanı ilə həm maaşlar 3-5 dəfə qalxdı, həm o oksigenatorlar gətirildi, bu təchizat işləri düzəldi, maska məsələləri bir çox problemlər müzakirə ediləndən sonra yoluna qoydu, maska istehsalı qərarları verildi, koronavirus pandemiyası ilə mübarizə fondu yaradıldı, operativ qərargah yaradıldı, azərbaycanlıları dünyadan yığıb Bakıya gətirdilər, bir 15-20 min azərbaycanlı vətəndaşlarını, məktəblər qapandı, ticarət mərkəzlərinin fəaliyyəti dayandırıldı, yaz, toy mərasimləri dayandırıldı, karantin tədbiq edildi. Mən bütün bu tədbirləri doğru hesab etdiyim ki, onları dəstəkləmişəm. Özdə yazdığım məqalələrin geniş auditoriyası, 150 mindən çox baxışı olan məqalələrim oldu. O nöqtəyə nəzərdən, birinci gün indi deyilən məsələləri biz hələ martın axırında, aprelin əvvəllərində ən birinci dediyimiz ki, iqtisadiyyatlar çökəcək, demokratiyalar boğulacaq, bu tək elə tibbi bioloji problem deyil. Bunun arxasında böyük siyasi maraqlar və proseslər durur. Bunlar hamısını bildirmişdim. Eyni zamanda da əsas hədəf oydu ki, insanların psixikası ilə oynamayın. İnsanların psixoloji durumu ilə oynamayın. Sizin dediyiniz siyasət, informasiya siyasətiniz düzgün qorulmuyor. Bu haqda mənim prezident administrasiyasında operativ qərargahı da rəsmi müraciətlərim də var. Onlara rəsmi cavablar almasam da o müraciətdə olan tekstləri mən növbəti günlərdə az politikada, yox, az TV-də eşitməyə başladıqda görürəm ki, onlar oxunubdur. Və müəyyən qərarlar da qəbul edildi. O cümlədən Milli Televiziya Radio Şurasının rəhbərliyi, bəzi media qurumlarının rəhbərləri dəyişdirildi. Bəzi artıq dediyim mesajlar eşidilməyə başladı. Bu vaxta qədər o eşidilmirdi ki, bəli, xəstələnmə ölümə bərabər deyil. Bəli, 80% insanlar bunu daha yüngül şəkildə keçirir. Bəli, 90% insanlarda sağalmayla bu qutarı. Hətta bizim statistika görə 99% insanlar sağalır. Bunlar bu müsbət meyilləri mən hiss eləyirdim. Və ona görə də aprelin əvvəlində İctimai Televiziyanın Salam Azərbaycan proqramında mənə sual verdi aparıcı ki, Vüqar müəllim, bunları görür ki, siz dəstəkləyirsiniz bu tədbirlərin hamısını, dövlətin gördüyü işləri doğru deyirsiniz. Yaxşı, bu məsələ nə vaxt qutaracaq? Biz qalib gələcəyikmi? Dedim, buna israr eləmə, çünki bu uzun prosesdir. Amma o israr elədi, mən də ona bildirdim ki, əgər bu doğru tədbirlər davam edəcəksə, biz mayın sonunda bunu qutaracaq, biz qalib olacaq və belə şansımız vardır. Amma şansımızı biz əfsuslar olsun getirdik. Nəyə görə? Operativ qərargahın səhv qərarlarına görə. O səhv qərarlar başladı aprelin ikinci yarısında. Artıq, bax, mən aprelin əvvəlində o verilişin qonağı olanda gündəlik yoluxma, yeni yoluxmalar 70-80
civarındaydı. Bundan 2 həftədən sonra 19-u, 21-u, 23-ü apreldə artıq yeni yoluxmaların gündəli sayı 25 idi. Ölkə tam izolyasiya şəklində, bütün gəlib gedənlər nəzarətdə və daxildə olanların inkubasiya dövrü, 2-3 həftəlik inkubasiya dövrü o karantində keçməklə, o nəzarəti cəmi 1 həftə, 10 gündə davam etməklə biz mayı sıfırla davam edə bilərdik. Artıq o bir ölkələrin, Yeni Zelandiyada yox, orada yox, burada yox, Azərbaycanda biz koronavirusa qalib gələ bilərdik. Amma bu niyə baş verməz? Operativ qərargah buna imkan verməz. Və o nöqtəyi nəzərdən mən tam qənaətə gəlmişəm ki, həm 27 apreldən bu yumşalma qərarlarının qəbul edilməsi, ondan sonra da bir neçə yumşaldıcı qərarların qəbul edilməsi koronavirus pandemiyasını təzdən tuğyan edib 10 dəfə daha çox yoluxmalar gətirib çıxarmasıdır. Buyurun, siz komendant saatı elan edirsiniz və komendant saatinin birinci günü birinci antirekordu verirsiniz. Gündə yeni yoluxma 379, növbəti gün 314. Sonrakı o rəqəmlər açığı bir mütəxəssis kimi mənə maraqlıdır. Lap sabah 200 də deyə bilərsən, 150 də deyə bilərsən, birsün 500 də deyə bilərsən. Yəni, çox az artıq mənim üçün əhəmiyyət kəsb eləmir, bilirsiniz niyə? Ona görə ki, elədiyiniz testlərə də, elədiyiniz o ölüm səbəblərində inamım yoxdur. Çünki ölüm səbəblərini düzgün araşdırmırsınız. Artıq bir çox ölkələrdə məlum olub ki, koronavirus ölüm səbəbi ilə başqa ölüm səbəblərini göstərir və əminəm ki, Azərbaycanda bu da belədir. Bu nöqtəyə nəzərdən mən öz köməyimi də təklif eləmişdim Prezident Administrasiyasına və Operativ Qərargaha ki, bu sahədə mən kömək edə bilərəm obyektivlik üçün, işinizə kömək üçün. İndi görünür, öz mütəxəssisləri var, amma bu istiqamətdə mənim bir çox nətər gələr. Mən bu işə yəni çox dərinə getməyəcəm. Lakin onu dərinə getmək istəyirəm ki, sən əgər 2 gün komendant saatı elan edirsən şənbə bazar və birinci günü tam sərbəst şəkildə həyat yenə də fontan vurur, hamı küçələrdə, yollardakı tıxaçlar, çayxanalardakı insan sayı, restoranlardakı insan sayı, ticarət mərkəzləri tam fəaliyyət göstərir. Bunun nə mənası vardır? 2 gün bütün Azərbaycan xalqını dustaq eləmək, ev dustaq eləmək və həmən günü o polis naradlarına insanların gözünü qorxutmaq, onları ovlamaq. Nə mənası vardır bu? Yəni, çox məntiq axtardım, valla. Məntiq axtardım, insanlarla görüşdüm, sual verdim. Gördüm ki, məntiq yoxdur. Məntiq elə bəlkə elə ola bilərdi ki, nəsə bir eksperiment eləməkdir məqsəd ki, görən əhali nə tər reaksiya verəcək. Məntiq ya da ki, ola bilərdi ki, bəlkə operativ qərargahda da elə qüvvələr var ki, ölkə rəhbərliyinin, dövlətin dediyi siyasətini sabotaj eləyir. Yəni, bu ölkədə bu koronavirus pandemiyasının tez qutarmasını istəmir. Ona görə ki, bu pandemiyadan müəyyən müsbət tərəfləri çıxır ortaya. O cümlədən sosial izolyasiya, insanların ünsiyyətinə davranışlarını bir növ məhdudiyyətlər, nəzarət sisteminin, polis nəzarətinin daha çox olması və s. Bax, bu nöqtəyi nəzərdən mən demək istəyim, dediyim odur ki, elmi nöqtəyi nəzərdən bu komendant saati qərarları, 2 günlük komendant saati qərarları və karantinin 27 apreldən yumşaldılması tam səhv və doğru olmayan qərarlardır. Operativ qərargah özü bilmir indi nədir. İndi burada da iki müstəvidə mənbələr ola bilər. Bir mənbə odur ki, dövlətə doğrudan da problem yaratmaq istəyən qüvvələr var və bu civarda hərəkət edirlər. Və yaxud o da ola bilər ki, o operativ qərargahda ola bilər peşəkar bilik, təcrübə, savad, elm, məntiq kimi proseslər üstün deyil. Elə məmur dediyi formada qərarlar yetirilir. Bu da xüsusilə görünür, nətərəf, baş nazir deyəsin, çıxışında o sözü ifadə eləmişdi ki, mən bir çox qərarları tip sahəsində mütəxəssislər dediyi əsasında bu yumşalmaları getdi. Əgər elədirsə, deməli, o tip sahəsində mütəxəssislər kifayət qədər uzaq görənliyi problemləri var. Çünki dediyim kimi, burada nəticə hələ tam yekunlaşmamış, bərkməmiş, sən o yumşalma qərarların artıq səhvidir. İndi bu nöqtəyi nəzərdən də səhvi vaxtında səhvi bildirməsən, öyrətməsən, onu qəbul etməlisən, etiraf etməsən, bax, davamı eləyir səhvlər. Və ondan sonraki, bax, bu komendant saatinin tədbiqi gətirib, 2 gün komendant saati tədbiq eləməklə, bu da ikinci səhvdir. Bu səhvdən görən
Görürsünüzmü, artıq polis sayəsində, polisin davranışı sayəsində səhvlər çıxır ortaya. Bu səhvin dalınca digər səhvlər gələcək. Səhvlərin sayı artacaqdır. Bu nöqtəyə nəzərdən bir çox ciddi burada qüsurlar görürəm. O qüsurları indi dəvət eləmək istəyirəm ki, dövlət qurumlarında bu dövlətin, bu xalqın gələcəyini fikirləşənlər, onlar artıq qərarqanın verdiyi qərarları dəyərləndirsin, yoxlasın və müəyyən alimlərlə, mütəxəssislərlə müzakirəyə çıxartsın. O, sərbəst düşüncəsi olan bir alimlərlə bu məsələni götür-qoy edin. Respublikamızda kifayət qədər belə insanlarımız var. Biz indi o qərargətdə olan insanlar hamısını tanıyırıq və çoxuna da böyük hörmətim var. Amma onlar hamısı kimlərdir? İcraçılardır. Onlar sərbəst düşüncə sahibi deyillər. Mən o qərargətdə bir sərbəst düşüncə sahəsi, ölkədə bir nüfuzu olan alim, mütəxəssis görmürəm. Hamısı yalnız icraçı funksiyasını daşıyan adamlardır. İndi ona görə də vaxt çatıb ki, bu məqaləmdə yazdığım kimi ağa ağ, qaraya qara deməliyik. Düzə düz, əks halda batanlar bu işdə çox olacaq. Bir növ, bundan başqa bir misal da bilirlər məni tanıyan adamlar ki, bəzən kinolardan misallar da gətirən. Bak, bir məşhur bir kino var, bilməm, Hollywooddur, yoxsa Kanada istehsallı bir kinodur. Adı Yer Kürəsinin Dayandığı Bir Gün adlanır. Orada baş rollarda da Keanu Reeves oynuyor, məşhur aktyordur. Başqa sivilizasiyalardan yad ellilər planetimizə gəlirlər və pis niyyətlə gəlmirlər. Artıq insan azqınlığı planeti təhlükə altına qoyduğu üçün yad ellilər gəlirlər ki, planeti xilas etmək üçün. Və dövlət başçısı indi ABŞ prezidenti bunkerdə olaraq bütün idarə etməni verir operativ qərargaha, başda da xanım vitse-prezidentə verir. Orada da operativ qərargahın qəbul etdiyi qərarların ətrafında bir qrup alim də dəvət olunur. Kino onu göstərir ki, operativ qərargahın qəbul etdiyi bütün qərarlar hərbi yola yönəlik olaraq hamısı səhvdir. Əgər onlardan gedəsi olsaydı, planet dağılacaqdı. Planeti xilas edən nə olur? Orada olan bir-iki alimin o məmurlara etiraz və onların pozisiyasını əvvəlcə aktiv qəbul etməməyə və sonra vitse-prezident onları dəvət edir, deyir ki, siz bizim qərarlarımızı qəbul etməsəz, biz sizi bizə sözə baxan alimlərlə əvəzləyəcəyik və siz də bilirsiniz ki, elələrini tapmaqda bizim problemimiz olmayacaq. Ona görə gedin, ağlınızı başınıza yığın. Bunlar da başa düşürlər ki, bunları əvəzləsələr planet batacaq. Ona görə baş üstə deyirlər, amma yenə də öz o yad ellilərlə öz kontaktını davam edib onlarla əməkdaşlıq nəticəsində planeti xilas edirlər və nəticədə vitse-prezident və operativ qərargahın müdrikliyi çatır ki, onlar görürlər ki, onlar qəbul etdikləri qərarlar səhv idi, yaxınlaşıb o alimlərdən üzr istəyirlər ki, bəli, siz dediyiniz düz idi, siz bizi xilas elədiniz. İndi o nöqtəyi nəzərdən, bilirsinizmi, elm, təhsil, bunlar elə-belə şey deyil. İndi o nöqtəyi nəzərdən artıq biz də respublikamızda, ölkəmizdə, tək bizdə yox, elə dünyamızda, dünyada elə bir situasiyadır ki, burada pul kisəsinin böyüklüyünlə yox və yaxud vəzifənin böyüklüyünlə yox. Burada doğru qərarlarla situasiyadan çıxmaq lazım. O doğru qərarları da o ruslar deyir, troyşniklər qəbul edə bilməzlər. O həyatda bir müəyyən situasiyalardan çıxmış adamlar, həyatı görmüş adamlar, müdrik insanlar, alimlər sözünü deməlidir. Onu öqtəyi nəzərdən necə deyirlər? Mən elə ölkə rəhbərliyinə də müraciət edirəm, operativ qərargahın başçısı, baş nazir Əli Əsədova da müraciət edirəm. Siz bir alimlərimizi dəvət edin, onlarla da fikir alın. Biz indi aprelin əvvəlindən mən öz sahəmə aid deyirəm. Məhkəmə təbabəti fəlakətlər təbabətidir. Məhkəmə təbabəti dövlət təbabətidir. Bu nöqtəyə nəzərdən martın axırından, aprelin əvvəlindən onu qeyd edirəm ki, Azərbaycanda ölüm faizi 1,3%-dir. Ona görə yox ki, səhiyyəmiz çox yaxşıdır. Ona görə yox ki, bütün problemləriniz burada aradan qaldırılır. Yox, ona görə ki, biz hədəf deyilik. Belarusiyada ölüm faizi bizimkindən 2 dəfə də aşağı, 0,7% olduğunu yazmışam. Səudi Ərəbistan, Qətər, Küveyt, Orta Şərq ölkələri, Rusiyanın özü bizdən aşağı ölüm faizi ilə olan ölkələrdir. Orta Aziyanın bütün respublikalarında ölüm faizi bizdən aşağı. O nöqtəyi nəzərdən
Bu mənim sahəmdir. Bax, bu sözü mən hələ aprelin əvvəlindən o vaxt demişəm ki, hələ operativ qərargah heç bu məsələni heç diqqət kənarında saxlayıb. Lakin indi Rusiya kanallarında indi onu müzakirə edirlər. Görən bizim ölüm faizimiz niyə belə azdır. İndi o nöqtəyə nəzərdən bir necə ki o kinodakı kimi də orada da Amerikanın prezidenti operativ qərargah yaradı və o kino onu göstərir ki, operativ qərargahın əmrləri Quran ayələri deyil. Operativ qərarlar da, operativ qərargahın da qərarları səhv ola bilər. İndi ona görə də mən Azərbaycanda bu səhv qərarları artıq aprelin sonundan görürəm ki, bu səhv yoldadır. Mən fikirləşirdim ki, bu sözləri deyim. Fikrimdən yayındım, dedim ki, lazımdır, sözümü demişəm artıq. Lazım olar çağırılalım. Lakin, bax, bu artıq baş verən bu polis zorakılığıdır, dünənləri qiyasın o hərəkətidir. Artıq fikirləşirəm ki, biz elə bu səhvləri bağışlamaqla gedə bilmərik, sözümüzü deməliyik. İndi o nöqtəyə nəzərdən, nətər deyərlər, qanuna hörmətlə yanaşan insanları. Görürsünüz, bu seçki prosesində hakimlər tam qanuna, konstitusiyaya, hər şeyə zidd olan qərarla qəbul etməklə qeyri-legitim bir parlament yaratdılar ki, Azərbaycan xalqının iradəsini bunu ifadə edə bilməz. Lakin onu parlament statusunu qoyursunuz. İndi bu nöqtəyə nəzərdən biz bunları, bu hakimlərin də sözünü, orada seçilən deputatların da yerini tanıdıq və tanımaq məcburiyyətində, lakin vətəndaş sözünü də, alim sözünü də, mütəxəssis sözünü də boğmaq olmazaq. Ona görə biz bu fikrimizi də bildiririk ki, bəli, səhvsiz, düz yola gəlin, dəvət edirik, düz yolda əməkdaşlığa dəvət edirik, gəlin, əməkdaşlıq edək, bu koronavirus pandemiyasını vaxtında çıxaq. Necə ki, mənim o psixoloji durumla bağlı mesajlarımı eşidən, qulaq asan və qərarlarda tədbiq edən ağıllı adamlar oldu, ümid edirəm ki, bu müraciətimi də eşidənlər olacaq və bu müraciətin nəticəsində də koronavirus pandemiyasının idarə edilməsində doğru qərarlar qəbul edilməsi üçün şərait yaradılacaq. Bax, mən yazmışam, indi bir daha burada da onu qeyd edəcəm. Bugün, məsələn ki, operativ qərargahın keçdiyi pres konferans formatı da, kontenti də tam informasiya siyasət düzgün qurulmayıb. Bir tərəfdən prezident, baş vice-prezident çıxışlarında biz birlikdə güclüyük formatını təbliğ edir bir tərəfdən. O biri tərəfdən bir metr, metr yarım hündürlükdə operativ qərargahın Nazirlər Kabinetinin mətbuat katibidir, digər rəsmi şəxslərdir, yuxarıdan aşağı direktiv mesajlar bıraxır. Axı, bunun nə anlamı var? Amma anlam odur ki, psixoloji olaraq bu cür kommunikasiya mübadiləsində sən artıq o birlikdə güclüyü parçalayırsan, sən artıq biz birlikdə deyir, sən yuxarıdasan, biz aşağıda, bu təəssüratı yaradırsan. Sən artıq bilirsən mi, o donmuş sifətlərlə yox, biraz insani ünsiyyətin yaradılmasını bacarmaq lazım. Peşəkarsız axı siz, bu kommunikasiya elementlərdə sizə biz öyrətməli deyirik. Bu ümumi bir baxın görün bu proseslər necə dünyada gedir. Görün məsələn uzağa getmir. Türkiyənin Səhiyyə Naziri insanlarla necə rəftar eləyir? Az qala slaytları da əllərindən göstərir. Bax bu nöqtəyi nəzərdə birlikdə güclüyük bu əməldə də olmalıdır. Birlikdə güclüyük siz çıxın bir bazarları gəzin, marketləri gəzin. Görəcəksiniz ki, dövlət deyir ki, bəli biz maddi təminatını eləyirik, amma biz də, siz də bilirsiniz ki, maddi təminat çox adama eləsə də, çox adama da olunmadı. Amma eyni zamanda qiymətlərə baxın, karantindən əvvəl 3 ay bundan qabaq qiymətlərlə bugünkü qiymətləri müqayisə eləsəz, görəcək bəzi məhsulların qiyməti 20, 25, 50, hətta 100% qalxıbdır. Bəs yaxşı, sən təmin edə bilmirsən insanı, onun xərcini 100 dəfə artırırsan. Bu vətəndaşın sənə münasibəti agresiv olması nətər olsun? Bir şey eşidir, başqa şey görür. Karantinə gələn insanlar, karantinə bunlar kimlər deyirəm, xaricdən gətirilən insanlar. Bu, mən sizə faktlar verə bilər. Bu faktlar gəlir ki, biz Azərbaycanın xəstəliyidir, tapşırılan və da tapşırılmayan. Tapşırılanlar göndərilir, otel Pullman, Kempinski, Bulvar, bütün şəraiti olan bir yerlərə, istirahətə, digərlərdə başqa yerlər. Və o başqa yerlərdə düzdür, şüşəsi, divarı zadı, bəlkə də çoxlu pul qoyulmuş bir yerdir deyənə şərait hamı deyir, yaxşı. Amma içində 10 gün ərzində bir dəfə isti xörək təmin edə bilmir sistem. Niyə bilmir? Onun görə ki, sistemin elə
böyük boşluqları var ki, onu 1-2 ayda düzeltmək mümkün deyil. Mən dəfələrlə mənim verilişlərimi baxın, səhiyyədə olan problemləri 15 ildir danışıram. Bugün də səhiyyədə elə 15 il qabaq həll olunmamış problemlər bugün də mövcuddur. Hətta bugün də səhiyyə artıq tək başlılıq idisə də, indi uca iki başlılıq olub, yenə də həll edə bilmirlər və bundan da pis olacaq. Çünki dövlətdə də iki başlılıq olanda dövlət dağılır, ailədə də iki başlılıq olanda ailə dağılır. Elə səhiyyədə də indi iki başlılıq yaratmaqla səhiyyənin indi demək olar ki, səhiyyə elə bugün koronavirusdan başqa bütün istiqamətlər iflicdədir. Bunu bilməyənlər varsa məni dəvət eləsin, söhbət edin, mən ona sübut edeyim. Səhiyyə sistemi iflicdədir. Səhiyyə bugün dövlətin ən zəif, ən geridə qalan və dövlətimizə xələl gətirən sahələrindən biridir. Boş-boş elə çıxıb danışmaqla deyək. Ona görə mən məqaləmdə də onu yazmışam. Həkimlərin və tibb işçilərinin qəhrəmanlığı səhiyyənin doğru təşkil olunması deyil. Bizim bugünkü səhiyyədə olan müəyyən nələr qalırsa, Sovetdən qalan bəzi şeylərin tam dağıdılmaması nəticəsindədir. Bir də ki, səhiyyədə o doğrudan da ki, səhiyyəyə ucalıq gətirən yaxşı alimlərimiz və mütəxəssislərimizdir. Amma sistem özü yalnız dağıdılmaqla məşğul olubdur. Elə bil, süni şəkildə dağıdılmaq. Bax, bu nöqtəyi nəzərdən nətər deyərlər? Biz Quranın Əl-Bəqərə surəsi onu deyir ki, siz bilə-bilə haqqı batillə qarışdırmayın və haqqı gizlətməyin. Bax, bu nöqtəyi nəzərdən vaxtı gəlib çatıb ki, ağa ağ, qaraya qara deyək. Bu nöqtəyi nəzərdən mən hamını dəvət edirəm bu ictimai diskusiyalarda öz fikirlərinizi bildirin. Bizim kimi fikirləşməyən insanların da fikrinə müsbət yanaşıram. Mən həmişə Lüboy polemikaya hazır olan bir, hər bir hansı polemikaya hazır olan bir insanım. Lakin fikrim odur ki, gəlin bu koronavirus pandemiyası ilə bağlı bu komendant saatı 2 günlük eksperiment qoymaqla insanları ev dustlağı eləməklə sizin qazanacağınız olacaq heç bir şey. Amma o psixoloji durumu getdikcə də çətinləşdirəcəksiniz. Siz artıq burada səhvləriniz nəticəsində bu proses 2-3 aya nəzarətə götürülə bildiyi halda siz bunu uzadacaqsınız. Uzatmaqla da bizim o 65-dən yuxarı olan insanlar, o yanaşı xəstəlikləri olan insanların, mən elə gözüm qabağında, qonşularımda görürəm ki, bu 2-3 ayda bu insanlar nə qədər geriliyiblər bir həkim kimi. Bu respublikada, mən sizə deyim ki, ölüm və xəstələnmə statistikasına görə elə fəsadlar vuruldu bax və vuracaqdı bu səhv idarə etmə. Ki, bunun hamısını kimsə cavabdəyə olacaqdı gecdiz. Mən haradasa o sözü demişim, indi təkrarlayım. Bəlkə də bu son 15 ildə səhiyyədə baş verən bu qüsurlar nəticəsində dünyasını dəyişən və xəsarət alan insanların heç Qarabağ müharibəsində itkilərimizlə müqayisə olunmaq dərəcədədir. Heç olmasa bu koronavirus pandemiyası bizə ibrət dərsi olmalıdır. Bu dərsdən biz müsbət nəticələr əldə edib çıxmalıyıq. Mən hamınıza diqqətinizə görə təşəkkür bildirirəm və bu pandemiyada özünüzü qorumağınızı, əzizlərinizi qorumağınızı, sağ-salamat çıxmağınızı arzu edirəm. Sağ olun.